sahiblerine, ümumilikdə bütün masallara ağır yükü verilmiştir. Rayonumuzun tanınmış ziyalısı, Yeni Azərbaycan Partiyasının veteran üzvü, partiyamızın rayon təşkilatının qurucularından olan Masallı Ziyalılar İctimai Birliyinin sədri, hamımız üçün əziz olan qardaş Fətullayev aramızdan ayrılmışdır. İlk növbədə biz qardaş müəllimə Allahdan rəhmət diləyir. Rəhmət eləsin. Övladlarına, yaxınlarına, ailəsinə dərin üzümlə başsağlığı veririk. Təbii ki, dünya bizdən asılı olan olmadan səbəblərdən daim yenilənir, təzələnir. Kərvanın əvvəli gedir, arxası dalıcan gəlir. Amma bu kərvanda gedənlərin eləsi olur ki, daim xatırlanır, əməlləri ilə daim yaddaşlara həkk olunur. Belə insanlardan, belə şəxsiyyətlərdən də biri bizim qardaş müəllim olubdur. Qardaş müəllim bütün fəaliyyəti dövründə, istər Sovet rejimi dövründə, istər müstəqillik dövründə hər şeydən qabaq, hər şeydən əvvəl Masallı cəmaatı üçün, insanlarımız üçün fəaliyyət göstərib, onların böyük hörmət və nüfuzunu qazana bilmişdir. İşlədiyim müddətdə qardaş müəllim kifayət qədər təltifnamələrlə, kifayət qədər fəxri fərmanlarla, kifayət qədər nişanlarla, medallarla, ordenlərlə təltif olunur. Amma mən bütün bu təltiflərdən üstün qardaş müəllimin Masallı ziyalıları arasında, masallı ictimaiyyəti arasında, ağsaqqallar arasında böyük hörmət sahibi olduğunu daha üstün sayıram. Çünki sözün əsl mənasında elə mən ilk gənclik illərimdən qardaş müəllimi tanıyıram. Hörmətli ağamız da buradadır. Bu dediklərimi yəqin ki, təsdiq edə bilər. Yəni, hər insanla öz dilində danışmağı bacaranı, ümumilikdə isə bütün məsələləri insanımızın, masallımızın, ölkəmizin mənafeyinə çevirməyə bacaran bir şəxsiyyət olub. Təbii ki, qardaş kimi şəxsiyyətlər az-az yetişir. Amma biz nə olursa olsun irəliyə baxmalıyıq. Bundan sonra da həyatımıza davam eləməliyik. Mən əminəm ki, insanlarımızın, masallımızın, ölkəmizin qazandığı hər bir uğurda qardaş müəllimin ruhu sakitlik tapacaq, rahatlıq tapacaq və daim elə bacardığı qədər həyatda olduğu kimi ruhu ilə də bizi dəstəkləyəcəkdir. Və 1948-ci ildə Üzeyir Hacıbəyov dünyadan köçəndə Səmədruğun onun üçün bir şeir səsləndirmişdi. Mən güman edirəm ki, bu səsləndirəcəyim şeir elə qardaş müəllimin də tərzi həyatına uyğun olacaqdır. Ölüm sevinməsin qoy, ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər, şirin xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Masalların başını sağ eləsin. Var olun. İştirakınıza görə də mən özüm bilirsiniz ki, qardaş müəllim Yeni Azərbaycan Partiyasının rayon təşkilatının qurucularından biri olub. Xüsusilə də partiyamızın ilk təsis konferansının keçirilməsində iclasın sədri olub. Ona görə də biz öz adımızdan imkanımız, səlahiyyətimiz daxilində bütün iştirakçılara minnətdarlığımızı bildiririk. Allah ziyalılarımıza, ağsaqqallarımıza, cəmi şəhidlərimizə rəhmət eləsin. Sağ olun ki, diqqətlə qulaq asın. Allah kömək olsun.